YouTube kanalımızın değerli izleyicileri, hoş gördük hər birinizi. Sabunçu rayonu Kürdaxanı qəsəbəsinin giriş hissəsində magistral yola yaxın Qopçalı 3 otaqlı həyətimiz satışa çıxıb. Gördüyünüz bu həyət evdə 2 sotda inşa olunub. 6 daş kürsülü qoşu daşla dikilib. Qazı suyu işığı çəkilib və daimidir. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Stat qiymət 52 min manatdır. Yalancılara endirim olunacaq. Yeni tikili evdir. Evdə yaşayış olmayıb. Aboy vurulub, kombi istilik sistemi xətti çəkilib. Polun üstündən laminat vurulub. Bura qonaq otağıdır. Qonaq otağının ölçüsü 4,5-5-ə. Bura mətbəxidir. Mətbəxin ölçüsü 4-3-ə. Santa qoşanın aksesuarları quraşdırılıb. Ev haqqında məlumatı yeniləyim. Kürdaxanı qəsəbəsinin giriş hissəsində yerləşir. Magistral yola yaxındır. Qiyməti 52 min manatdır. Real hazırlara indirim olacaq. Sənəd torpağın qupçasıdır. Əlavə sanız olsa, zəhmət olmasa, əlavə saxlaya bilərsiniz.